kadar avtoriter hakimiyet halkın karşısında durabilmiyipti. Biz açıq təhribatı da görürük. Və hardan gəlir bu təhribat? Həmən o 5-ci kolondan. İçimizdə oturan düşmənlərdən, özünü müxalifət adlandıran ünsürlərdən, xaricdən pul alan satqınlardan, onların əsas məqsədi Azərbaycanı məhv etmək. Onlar düşməndilər və biz bunu açıq deməliyik. Azadlıq! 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 İlham Əliyev qərar verəcək, ya Tofiq Yaqubunu azad eləməyə məcbur olacaq, ya da onun ölümünə fərman verəcək. Bu qədər bəsitdir. Yəni, açıq aydındır hər şey. Bütün cəmiyyət görür, bütün cəmiyyət Tofiq Yaqubun günahsız, suçsuz olduğunu bilir. Gördüyünüz kimi çadırlarımız yerindədir. Plakatlarımız yerindədir. Görmüş işlere göre size derin minnettarlık.